سلام محمد رضا. رفت شزیریم تحصیل سنه بابا. هر وقت که اصلا دالنده خورمشم. دلتم کردشلرین بازی بارم. Amısı sən intizarımda, amısı sən yolu gözləyir. Məxsusən qədəşimin uşaqları. Deyibəyəm, Məhməd zəminə bax gələcək. Sən yolu gözləyir. Bir cür el oradan özlə nəcət ver. Zaf sələmətdə uvuz deyilir. Nicələm olmaq ki, məncə, mən saymayacaq, hesabə qoyum, yox, fikirindəyik. Hər gecə günü sən fikirindəyik. Əsibə hər tərəfə vurmuşuq. Hər ilə hazdan narahandıq bilən. Gör neyi niyə biləsən, özüm oradan nəcət ver bana. Dən dədən də qocalım, mən də qocalmışam. Sən görmək intizarımız var. Vəssalam, təzəli mübarək deyirəm.